Hər vaxtınız xeyir olsun. Bir dənəsi üçün Xırdalanda evlər çıxarmışam. 28, 29, 30 minlik ödənişdən 20 dənə rovn ev. 20 dənə. Bütün qohum əqrabanı yığa bilərsən başvura. Kimi istəyirsən, gətir yanıma. 28, 29, 30 minlik ödənişli evlər. Həyətə bax, çox genişdir. Qoşa, daşlı, həyət bütöv, tam olacaq. Qapının ağzına qədər asfaltı çəkir verir. Evə bax, gözəldir. Bax, bu tərəfi də boşdur, qarşısı boşdur. Yəni nəsə tutmur evin qarşısını. Qiyməti əla, evin özü əla. Bu qiymətə görə ideal variantdır. Xırdapara işləri qalıb, yerin laminatı, qapıları hamısı qoyulub veriləcək. Üst kəmərinə qədər yuxarısının splaşnoy, yuxarısının üst kəməri var. Yəni kombi xəttləri atılıb. Yəni qiymətinə görə gözəl variantdır. Obşi qiymətinə düşəcək sənə 50-55 min, 60 min manata. 50-55, 60. İndi hər civarda var da, hər büdcəyə uyğun evlər mövcuddur. Burada da bir dənə böyük yataq otağıdır. Kuxnadır, kuxna yox, mətbəx. Mətbəxdir. Yəni ölçülər yaxşıdır, qiyməti hamısından yaxşıdır. Burada da bir dənə detski otaqdır. Bunun ölçüsü normaldır. Yəni qiymətinə görə dəyər variantlı evlərdir. Burada da bir dənə hamam sanuzelidir. Bugünkü gündə kreditdən ev çıxarmaq çətin məsələdir. Həqiqətən də çox çətindir. Pulun dəyəri ölür, hər şeyin qiyməti qalxır. Qazı, suyu, işığı, mərkəzi kanalizasiyası hamısı mövcuddur. Yəni oturdun, dəmir yoluna da buradan yaxındır. Min, ged 28-ə, nəm Sabunçuya, hara istəyir. Əlaqə saxlayın, yolunu da qoyalım. Hər qiymətə əldə evlər var. Sağ olun, var olun. 20 dənə evdir, yenə deyirəm. 20 dənə. 5-in 6-sını al ver kirayə. Sağ ol. Sefə baxın.